Bakının Səbai rayonu ərazisindəki Üzeyir Hacıbəyov küçəsində yerləşən 16 mərtəbəli yaşayış binasında yanğın baş verib. Yanğının binanın 4-cü mərtəbəsindən başladığı bildirilir. Yanğın saat 15 radələrində söndürülüb və binada yaşayan sakinlər evakuasiya ediliblər. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğın 6-cı mərtəbədən 16-cı mərtəbəyə dək binanın okupan üzlük hissəsində baş verib. Yanğının mənzillərə keçməsinin qarşısı alınıb. Hadisə nəticəsində xəsarət alan olmayıb. Hadisənin səbəbləri aparılan araşdırmalardan sonra məlum olacaq. Hadisə yerinə ərazi üzrə nəsimi, səbar və digər yanğın hissələri cəlb olmuşdur. Yanğın bölmələri, ilk yanğın bölməsi şəraitə uyğun olaraq yaranmış vəziyyətdə xəsarətləri nəzərə almaqla təxminən 6 dəqiqə hadisə yerinə çatmış və yanğının mürəkkəbliyi nəzərə alaraq 2-ci mürəkkəblik dərəcəsi elan olunmuşdur və dərhal hadisə yerinə başı qarnizonunun əlavə olaraq digər qüvvə vasitələri cəlb olunmuşdur. Yanğın nəticəsində binanın təxminən 150-200 kvadrat metr sahədə yanmışdır.